Ay Rafiqa. Sən evdə balaca yandırmısan, hə? Ver WhatsApp çıxardan öyü yıxılsın. Qızı görən kimi deyirsən ki, mən səninlə evlənmək istəyirəm. Doğrudan? Bu gözəlliyin qarşısında bilirsən nələr baş verə bilər? Fəxri ilə səhər mən də qırığına çıxmışam. Mən özüm Fəxri ilə bazarla danışacağam, onsuz da onunla mən WhatsApplaşıram da. Pişirərəm onu da, hə? Ara, yaxşı, ara, pişirərəm mən. Bir dənə kəsin məməsi. Ola bir dənə şalapo. Yavaş şalvarım patladı. Ne var ada? Niye gelmişsin? Rafiq ha? Kimdi o? Ay atamdı, kaçın. Kaçın, hamımız öldürdü. Ara atasın gedən vaxtıdır, geldi, ne deyim? Baş sponsorlar Predox uyucu vasiteleri. Bizon. Lotus Meyşet Texnikası. Green Home temizlik hizmeti təqdim edir. Toy əhvalatı. 20 may. Saat 23'de. Xəzərdə.